Salam. Demək, 2023-cü il qəbul imtahanına düşə biləcək suallara baxırıq. Bir sınaqdır əlimizdəki qəbul tipli olan sınaqlardan biri. Başlayaq. 56-cı sualımızdan. Possessive case, yəni ismin yəli çansor. The white deyə bilmirəm. Çünki əgər soyadın qarşısında Z artikli varsa, o bütöv bir ailəni bildirir, cəmlənir və apostrofla yəli çal düzəlir. Amma cəmlənməyib, apostrofes verib. A səhvdir. B variantda Perla adamın adı da apostrofes olmalıydı. B səhvdir. D variantda deyizdən sonra cəmi simcələr, amma student təkdədir. C səhvdir. D-də dətdən sonra tək simcələr, amma rooms cəmdədir. Y variantı tamamilə düzgün variantımız olmuş olur. Cümlədə xəbərim var was. Apostrofesindən sonra opinion, fikir itmi gəlib. Yəli çalım düzdür. Deyir ki, mən Lailənin fikrindən şoka düşdüm. Sonra 57-dən nə deyə bilərik? Baxım görüm. Behavior, davranış ismi cevabı. Özündən sonra isim tələb edən əvəzlik, yəni sifət əvəzliyi lazımdır. Vəm obyekt aldı. Obyekt aldan sonra isim işlənmir. Həm də obyekt al cümlənin əvvəlində işlənmir. Keçdik növbəti sual. Növbəti isə like, xoşlamaq. Feildən sonra obyekt al işlənir. Z adlı xaldı. Z adlı xaldı. Qaldıq C və D-nin arasında. Fry and Bella. İki adamdır. İki insan isə cəmlik bildirir. Zeyir deyəcəm. His deyəmərəm. Tək deyil axı. Cavab de. 58-ci sualda opposite meaning, yəni antonim sözləri soruşur bizdə. Gent deməli nəhəng, tiny balaca, elə antonim adı. Same, like, oxşar, eyni. Excited, deməli həyəcanlı, anxious, narahat. Həyəcanlı, narahat bunlar olmur antonim. General, ümumi, ordinary, sadə, ikisi eyni şeydir. Demək olar ki, serious, strict, ikisi də ciddidir, götürə bilmirik. 59-da. It is, and vardırsa, yada saxlanan hər ikisi eyni dərəcədə olmalıdır. Have, evə, demək, üstün 3 dərəcəsi tələb edən sözdür. Ona görə üstün 3 dərəcəsi nə olmalıdır sifətlərim? Best-in Z-si çatışmır, the best olmalıdır. Deyəsə, əməlmə, bəlkə zərfdir, zərfin üstünlüyündə C artıqlı işləmir, axı. Baxın, burada nə verib? Is. To be heç vaxt zərflə işlənmir, sifətlə işlənir. Yəni, sifət də üstün 3 dərəcəsində çiz eyni işlənməlidir. Bitti. Dedə, better deyə bilmirəm. Çünki mənə müqayisə yox. Üstünlük lazımdır. Good adi dərəcədə olmaz. The best and best. Best wonderful deyəmirəm. Çünki üstün 3 dərəcəsi best yox, mostla düzəlir. C variantı düzdür. Deyək, siz ikinci tərəfdə Z artıqlı yoxdur. Axı, necə düz oldu? Demişik, and olanda Z artıqlı birinciyə artırılır, hər ikisinə aid olur. Hətta hər ikisi çox əcalı sifətdirsə, Z most birinciyə artırılır, hər ikisinə aid olur. It is the best and most wonderful leg I have ever seen. Deyək ki, bu mənim indiyə qədər gördüyüm ən yaxşı və ən möhtəşəm göldür. 60-dan nə deyə bilərəm? To lie under the sun, cümlən to lie in the sun, sonra necə gəlir? For a long time, uzun müddət ərzində. For işlənəcəyi %100-dür. Onda qaldım, deyəcəyib A, B, C-nin arasında. On ya da at olmaz, günün üstünə gedib çıxıb uzanmırıq. At da olmur, çünki in the sun günün altında demək deyilə. Ona görə B variantı, düzgün variantımız olmuş olur. 61-də. Is looking for the purse which he has lost. Deyirəm ki, adamın adıdır bu arada. İtirdiyi pulqabını axtarır. Tamam. Burada bir problem yoxdur. Is looking, have lost deyəmirəm. Birinci tərəf inki davam edici, ikinci tərəf çetmiş bitmişdir. Əsla olamaz. İnki çetmiş bitmişdir. Nə işlənmir? C-dən çetmiş davam edici, inci bitmiş işlənmir. Birinci tərəf çetmiş isə əsla ikinci tərəf inci zaman formasında ola bilməz. 400-dür. Birinci tərəf çetmiş davam edici, ikinci tərəf çetmiş bitmiş. İtirdiyi çantanı, pulqabını axtarırdı mənasında işləmiş olur. 1-4 cavabdı. 62-də. Since when inci bitmiş zamana sual verir. Are you seeing inci davam edici də olmaz. Have you seen qaldı. Did çetmiş. Germəl zamandır. Had you saw, çetmiş, bitmişdir, getdi. Will you see, icazətdə olmaz. Have you seen him and his family? Sən nə vaxtdan bəri onu və ailəsini görmüsəm. 63-də. The largest room in South Plaza and more than 20 computers in it.
Demek burada cümlədə da yer zərfi varsa z ya b tipli cümlələr, yəni zeri zera tipli cümlələr işlənir. Və kompüter sistemdədir deyə iz verənmərik təbii ki. Onda qaldım A və C-nin arasında. Birinci tərəfə itfuz versəm, ikinci tərəfə zera deyəmirəm. Çünki fərqli olur axı zaman. Ona görə C variantı düzdür. Hər ikisi keçmiş zamanda olur. It is the largest room in the South Plaza. Bu Sülh Plaza'da. Sülh Plaza. Nədirsə bilmirəm. Bu yerdə neyin adıdır? Yerdəki ən geniş otaqdır. Sonra nə deyir? And there were more than 20 computers in it. Və onun içində 20-dən çox kompüterlər var. Damiliyə 64-cü sualımızda. We shouldn't be cruel to domestic and wild animals. Needn't to. Modal fiillərdən sonra to işlənməz. Are able'ın to'su çatışmır. Onda 2 ilə 5 rahatlığından çıxaram. Düzdür. Çıxdım. Cavab nə qaldı? 1, 4. Onda 3 niyə səhvdir? Don't need vermişəmsə. Need'in sualını, inkarını dudazla düzeltmişsə, need'dən sonra to'lu məstəcələr. Yəni to be olmalıydı. To yoxdur, ona görə səhvdir. 1-4 olmuş olur. 65-də modal verb-dir yenə. Ought'un to'su çatışmır ikinci tərəfdə. A səhvdir. Are able'ın to'su çatışmır birinci tərəfdə. B səhvdir. Can to, needn't to. Modal feillərdən sonra to işlənmir. C deyini çıxdıq. Y variantı, düzgün variantımız olmuş olur. 66'da. Just the sentence which can be changed into the passive voice. Məcuna çevrilə bilən cümlələri seçirik. Everyone looked happy at the party. Cümlədə deməli, təsirli feil yoxdur, tamamlıq yoxdur, məcuna çevrilməz. Bir ciddi. This meal tastes awful. Yenə cümlədə tamamlıq yoxdur, məcuna çevrilməz. 3-də shall do some exercises. Some exercises cümlənin tamamlığıdır. Məcula çevirlər. 4-də mother taste the soup. The soup cümlənin tamamlığıdır. Məcula çevirlər. Yəni 3-4 cavab olur B variantı. 67-də nə işlədə bilərəm? After-dən sonra ing-li feil işlənir. Çünki demişik sözünlərdən sonra ing-li feil gələr. Derunt gələr. Yəni A səhvdir, C səhvdir. D səhvdir. B ilə yenin arasına qaldıq. Növbəti hissədə without sözündür. Sözündən sonra ing-li feil işlənir. To tell deməyəcəyimə görə B düzdür. İkinci tərəfdə də when to live in Europe. Go to ilə işləndiyi üçün təbii ki. Həm də iki feil təbii ki bəzi bir şeylərinin ayrılmalıdır bir-birinə. Go-dan sonra da to-lu məsdər işləndiyi üçün B variantı düz olur. 68-də. You should neither or deyə bir şey yoxdur. A-nı çıxırıq. Both or deyə bir şey yoxdur. D-ni çıxırıq. Not and deyə bir şey yoxdur. Where and deyə bir şey yoxdur. Amma either or deyə bir şey var. Yəni bunu da bağlayıcı dərsində keçmişik. You should either apologize or leave the city. Bir ya üzr istəməlisən ya da şəhər tərk etməlisən. Tərk edəcəksən ya da. 69-da do you know the reason? The reason sözünü gördüsə bitti. Why yazasız. Why he accepted to go with us? Deyir, sən onun bizlə getməyi qəbul etməsinin səbəbini bilirsənmi? Sonra getmişdə. The results of the contest nə deyə bilərəm indi? İsim, sözünü, isim gəlibdir. Birinci ismə baxırıq. Results cəmdədir, cəm xəbərlə işlənir. Were cəm xəbərdir. Will be həm cəm, həm tək xəbərdir. Amma was, has, bunlar təkdə götürmürük. 1-2 cavab o D. 71-ci sualımızda not only the cook, but also the waiter. But also-dan sonraki ismə baxırdıq. Təkdədir, was verib, bir düzdür. Neither my son nor my daughter won't. Deyəmirik. Çünki neither nor-dan, nor-dan sonraki ismə baxırdıq. Daughter təkdədir, won't yox, won'ts olmalıdır. 2 səhvdir. 3-də Henry's love for humanity. İsim, sözünü, isim gəlbdir. Deyəsiz, ay müəllimə, love bəlkə feildir orada. Henry'nin sevgisi deyirəm. Bəlkə bu dediyiz apostrofisdir. Onda attract nədir bəs? Çünki feildir axı. Ona görə love sevgi sözüdür. Deyir, Henry'nin insanlığa olan sevgisi. Sözündən əvvəlki love sözü təkcədə attract yox. Attract olmalıydı 3 səhvdir. 4-də boss Fatima and boss vadisə xəbər həmişə cəmdə olurdu. Hop. Cəmdədir. Cəm xəbərdir. Yəni, hopsa olsaydı, tək xəbər olardı. 1-4 cavab C variantı olmuş olur. Bu qədər idi qrammatika sualları. Videonu bəyəndinizsə, like etməyi, kanala abunə olmalı, şərhlər bölməsində öz fikirlərinizi bildirməyi unutmayın. Sağ olun.